belə bir məsələ o çıxıbdır ortaya. Siz bu məsələyə necə baxırsınız? Nadir bəy. Yəni insanlar arasında yoxsa insanlar məşhur olmaqda, heyvanlarda danışmaq təbii ki, yox. Yəni yox, bir də sənət adamlarından söhbət. Yox, adi insanlar, adi insanlar. Deyir ki, yəni ki məşhur olmaq istəyirəm. Tanınmaq. Son zamanlar efirlərdə bu sosial verilişlər əmələ gəldi. Bilirsiniz ki, indi bəzi kanallarda da oldu, indi də var. Bəli. İnsanlar can atır. Evində nə oldu? Üzr istəyirəm. Belə yatdı, çıxıb gəlib şikayət edib, belə yatdım. Arvadım belə üzün çevirdi o tərəfə yatdı, mən bu tərəfə yatdım. Və yaxud arvadım pencərdən qaçdı, gedək onu axtaraq mənə kömək. Bilirsiniz, ev sirri deyir... Siz bu belə dəyərləndirirsiniz ki... Olmaz, evdə nə olubsa o evdə qalmalıdır. Yəni, ərlə arvad arasında, aylarsa nə olubsa, onu mən bilsən, bilməməlisən. Bəs sən kişi, sabah məhləyə necə çıxacaq, küçəyə necə çıxacaqsan ki, mənim arvadım evdən qaçıb. Bilirsiniz, mən sizə bir söz deyim. Bu lazımdır mı insanlara? Məyyən sənəblər var. İndi, bax, mən həmişə demişəm, keçin edir. Özü gəlib oturur, belə kişi ki, gəlmişəm, mənə deyil, kömək edin, acım, onu axtarım, qaytarım, getirim. Haradadırsa, razıyam da, hara gediş olmaz, axı. Bəs, axı, mənim oğlum, sənin uşağın, əlim müəllimin, sizin oğlunuz, onlardan nə dərs götürəcək? Deyəcək, elə belə də lazımdır. Sabah mənim də arvadım qaçsın, mən də gedim, onu axtarım. Yəni, bu hamısı marifləndirici təbliğatdır bunlar. Hə, yəni, siz hesab edirsiniz ki, belə olmaz. Sən dedin, bir lətfə yadıma düşdü. Olmaz, əlbəttə ki. Moskvada çox arvadını itiririk. Axtarıb, tapmır, polis deyir, nə olub, arvadını itirmişəm, deyir, onun görüntülərini bir dinəndə, nədir, necədir, deyir, necə görür, deyir, saçı necədir, gözü necədir, deyir, başa düşməm, deyir, bax, məsələn, mənim arvadım qəşəngdir, saçı belə, gözü belə, filan, çox da qayda dayan, gəsən arvadım axtaraq.